Salam əziz kanal izleyiciləri, Mingəçevir şəhərində gözəl bir villa satışa çıxdı. Giriş hissəsində belə dekorativ ağacları var, 4 metrə hasarı var, bu giriş qapısıdır. Torpaq sahəmiz 13 sotdur. Bu isə villamızın giriş hissəsi. Girişdə solda belə bir qonaq otağı. Gördüyünüz bütün əşyalar qalacaq. Keyfiyyətli parket döşənib. Beton monolitlə inşa edilib. Mətbəğimiz. Sanitar qovşağımız. Və 3 otaq, 1 sanitar qovşağı 2-ci mərtəbədə istilik kombi və kondisioner. Bu otağın sanitar qovşağı da var. Keyfiyyətli aboyları. Növbəti yataq otağımız. Əziz dostlar, torpaq sahəmiz 13 sot, tikili sahəmiz 300 kvadratdır. Bu sanitar qovşağı. Və belə bir növbəti oturma odağı. Əziz dostlar, gördüyünüz bu mülk təklif olunur 300 min manata. Maraqlarından aşağıdakı nömrələrə zəng eləməyə xahiş olunur. Kanala abunə olmağı unutmayın. Dikkatiniz üçün təşəkkürlər.